Salam əziz izləyicilər. Mən bu gün Söz kitabından 32-ci dərsi keçirəm və gördüyümüz kimi 32-ci dərs traveling səyahətlə bağlı olan dərstir. A variantında types of transport nəqliyyat vasitələrinin adları verilib. Train qatar, bus avtobus, bicycle və ya bike velosiped, daha sonra taxi taksi, plane və ya airplane təyyarə, car maşın Helicopter, vertolyot və ya helicopter. Motorbike və ya motorcycle, motosiklet, underground metro, boat, qayıq, ship isə gəmi. B variantında useful travel words, yəni faydalı səyahət sözləri. Map xəritə, timetable cədvəl, customs gömrük xana, luggage yük, passport, pasport burdakı cümlələrlə tanış olaq. Can I have a single ticket to Barcelona or a return ticket to Barcelona please? Yəni mən Barselona-ya single dedikdə single ticket dedikdə bir e, gediş nəzərdə tutulur, gediş bileti, amma return ticket dedikdə həm gediş, həm dönüş bileti nəzərdə tutulur. I'd like to book və ya reserve də deyə bilərik a seat in advance. Yəni mən əvvəlcədən bir yer sifariş etmək istəyirəm. Book və reserve sifariş etmək idi. Common mistakes bölməsində test izolandan səhifələr bölməsində nə deyir? Was the journey long? Yəni səfər uzun idi demək üçün bu təbirdən istifadə etməliyik. Yerinin travel sözünü deməməliyik. C variantında by train qatarla. The train arriving at platform 3 is the 16:50 train to Paris. Platforma 3-ə yaxınlaşan Satan qatar Parisə gedən 1650 qatarıdır. The Edinburgh train departs və yaxud da cheese leaves from platform 6. Edinburgh qatarı platforma 6-nı tərk eləyir. Həm departs from, həm də leaves from deyə bilərik. Is there a restaurant car on this train? Bu qatarda restoran kabineti, restoran vaqonu var. Gördüyümüz kimi burda k maşın sözü vaqon mənasında işlənir. Do you have to change trains for Toulouse? Mən Toulouse-a getmək üçün qatarı dəyişməliyəm, yəni bir qatardan düşüb başqasına minməliyəm. No, it's a direct train. Yox, bu birbaşa ora gedir, yəni birbaşa gedən qatardır. D variantında by plane təyyarə ilə. You have to check in 2 hours before the plane's take off. Təyyarə qalxmamışdan 2 saat əvvəl sən qeydiyyatdan keçməlisən. Check-in, qeydiyyat. Take off-da qalxmaq. Online check-in is also possible. Online qeydiyyat da mümkündür. You can check in online, sən onlayn formada qeydiyyatdan keçə bilərsən. Give your boarding card to the flight attendant when you get on the plane. Təyyarəyə minərkən keçiş kartını, yəni icazə kartını, giriş kartını e, stewardess-a və ya uçuş e, işçisinə ver. Have a good flight. Yaxşı uçuşlar. The plane lands in New York at 14:30. Qatar 14:30-da New York-da enəcək. After landing you have to go through customs. Enid-dən sonra da sən gömrük xanadan keçməlisən də burada common istəx bölməsində yenə də nəyi başa salmaq istəyir? Gömrük xanadan keçmək və pasportu yoxlatmaq mənasında I went through customs. Mən gömrük xanadan keçdim. But nobody checked my passport. Heç kim mənim pasportumu yoxlamadı. Burada yoxlamaq mənasında check felindən istifadə etməliyik. Control felindən istifadə edə bilmərik. Sonuncu bölməyə bayka maşını ilə We hired a car for a week. Biz bir həftəlik maşın kirayəyə götürdük need to fill it up with petrol. Biz onu benzinlə doldurmalı idik. Can I give you a lift? Mən yəni sənin maşınımla apara bilərəm, götürə bilərəm. I am going into town. Mən şəhərə gedirəm. Bu izahı dinlədikdən sonra siz 32-ci dərsini gördüyünüz kimi 4 ədəd çalışması var. Bunları da yerinə yetirirsinizsə məsləhətdir və eyni zamanda burdakı sözləri də, cümlələrdə də işlətməyə çalışın. Sağ olun, gələn görüşlərdə.